Aralı diyanı bir ara mesafesinden əməl eləyir. Əməl ilə ara mesafesinden. Əməl eləyir. Maskalarınızı qaldırın. Maskalarınızı qaldırın. Maskalarınızı da arxaya. Biraz arxaya. Əməl eləyir. Əməl eləyir. Əməl eləyir. Bircə dəqiqə bir yana. Provansiya idarəsindən mən ixtiyarım var ki, o üç dənə qaydanı pozumun və pozanda cəzalanım. Mən könüllü şəkildə cəzalanmağa razıyam. Provansiya idarəsinin rəhbəri Rövşən bəy, yəni mənim işim üzrə baxan adam Rövşən bəydir. Məndən nə var? Danışırıq. Mənim əlimdə silah yoxdur. Soyunurdu da. Soyunmağını istəyirsiniz. Silah yoxdur. Niyə forma geyimsiz və formanın üstündə şey tapırsınız. Beni dəhşətdir. Bizi də orada sürdüyünüz, vətəndaşı sürdüyünüz kimi bizə də eyni şey eləmək istəyirsiniz. Bizim əlimizdə silah yoxdur. Daireye götürün, biz danışırız. Biz bir, hayır, bircə dəqiqə. Bircə dəqiqə dinləyin. Siz vətəndaşı soruşmalısınız ki, niyə toplaşmışsınız? Mən burada dayanıram, sizlə danışıram, maska var, ara məsafəsi var, əlimdə silah yoxdur ki. Əlimdə silah yoxdur ki. Səhvin yol verin bizə. Nə mənimlə burada keçirək. Mən din şəkildə sizlə danışıram. Siz soruşun ki, vətəndaş, sən niyə qələk eləyib gəlirsən bura? Mən də sizə dərdimi danışıram. Dərdinizi dinləmək istəyirik, olar sizə. Deyil, mən burada danışmaq istəyirəm. Daxili İşlər Nazirliyi deyil, nazirliyin işləri vətəndaşın hüquqlarını qorumaq. Mən vətəndaşam. Hüquqlarım barəsindən narahatam və gəlmişim etiraz edirəm. Silahsızam, sivil formada. Deyirsiniz plakat olmaz, plakat yoxdur. Maskalı taxın. Sizə heç kəs söyüş söymür. Sizi təhqir eləmir, döymür. İki vətəndaşı dinləyir. Biz nəfəs almaq olmur, açıq havada maskası olar. Məni dinləyir. Nəinki məni. Biraz arxaya çəkilin. Siz çəkilin ki, onlar da təhqir edir. Gördüm, xanım maskasını tapmasını gəlmir. Siz polis əməkdaşısınız, sərginiz. Sizin vəzifəniz bilirsiniz nədir? Mən sizə vəzifə öyrətmək səlahiyyətim yoxdur. Siz bunu bizdən yaxşı etməlisiniz. Siz vətəndaşın hüquqlarını qorumalısınız. Siz vətəndaşı döyüb öldürməliyiz. Bilirsiniz mən niyə etirafçım gəlmişəm bura? Siz soruşmursunuz. Siz dərhal müdaxilə edib aradan qaldırmağa çalışırsınız. Sibili palazın altına sürürsünüz. Sibili çıxartmırsınız. Vətəndaş gəlib etiraz edin. Soruşun. Niyə etiraz edirəm? Yasamal hadisələrində... Biraz geri çəkilin. Geri çəkilin. Yeni yasamal ərazisində ayın 7-si vətəndaş... Biraz geri çəkilin. Kafanı qoruyun. Məsafə saxlayın. Məsafə saxlayın. Məsafə saxlayın. Sözü təqdim etsək, biz formamız yox. Sizdən xahiş edirəm. Mən buranın da yaxşıdır. Onda siz də bildiniz. Ayın 7-sində yeni yasamal ərazisində vətəndaş sivil atmağa gedir. Sivil atmağa gedən vətəndaşı dəhşi şəkildə tuturlar. Kobud şəkildə onun başına basmağa çalışırlar. Və buna etiraz olaraq da vətəndaşlar həmin o ərazidə, evinin mənzərəsindən bunu görən vətəndaşlar etiraz edir. Sivil etiraz forması, sivil atır. Onun zibilin içərisində şişə yoxdur. Hər hansısa bir polisin başını yarmıyır. Hər hansısa polisi başqa formada zərələməyib. Hər hansısa polis reanimasiyaya düşmüyüb. Bunun qisasını sanki məhəllə davasına çıxar kimi bir gün sonra gəlirsiniz səhər tezdən. Yəni vətəndaş hələ yatan yerdə, hansı ki Avropa İnsan Hüquqları Konvensiyasının 8-ci maddəsində deyilir ki, insanların evlərinə, ailələrinə, hörmət hüququ var. Yəni, hər bir vətəndaş, xüsusilə də polis bunu təmin edəməlidir. Xeyr, hər bir vətəndaş bunu qorumalıdır. Həmçinin polis də qorumalıdır. Polis bu qanunu pozan vətəndaşı tutub cəzalandırmalıdır. Nəinki özü qanunsuz şəkildə eləməlidir. Sizlər məhkəmə icazəsi olmadan, qanunsuz şəkildə vətəndaşın evinə baskın edirsiniz. Vətəndaşın yarı çıplak dumanla ailəsinin uşaqlarının göz qabağını vəhşiliyi basıb aparırsınız. Söyüş söyürsünüz, şilləliyirsiniz, şərəf və ləyaqətini alçaldırsınız. Sizlər o vətəndaşın yerinizdə olun, qohumlarınız olsun, bacılarınız, analarınız, hər birimizin. Yəni siz ona razı olarsınız, sizin öz ailə üzvlərinizə kimsə elə eləsin, razı olmarsınız. Bu qanunsuzluq yetməzmiş kimi vətəndaşı bu bütün qanunsuz döyməklərini, digər şeylərini videoya çəkirlər. Bu cəsarət hardandır? Polis əməkdaşlığı bu cəsarət hardan olmalıdır ki? Mən bitirməmişəm. Boşaldım, boşaldım bura. Boşaldım. Sizin dinləməyə denən səbirli çatmır. Vətəndaşı da həşk edəcəklər. Aksiya yarım çıxırsa. Yolu boşaldı, boşaldı. Yolu boşaldı, yolu boşaldı. Yolu boşaldı, yolu boşaldı. Şimdi şehir.
Geri. Boşaltılmaz kaldı tabii zaten. Boşaltın mı? Etrafı dinlemeye buna sebep oldu. Mesafeni gözlüyor. Meseleleri bu şekilde yapıştırarak, vatandaşın evine kanunsuz şekilde girerek, onu döyerek, ona şiddet göstererek, bunu çekerek, şeref ve ilaveten alçaldarak başka sosyal şebekelerde yaymış. Bu yetmezmiş kimi, bu yetmezmiş kimi. Bu yetmezmiş kimi hele devlet resimleri buna bakla açıklama vermek, bunun hani kıvamsızlıkları tören adamları cezalandırmak hele haklı, onları haklı çıkarmak değil mi? Polis haksızlık eylemiyor, polis doğmuyor. Bunlar yetmezmiş kimi hele vatandaşları bölmede işkence, hele vatandaşları bölmede işkence verildi. Biz şuarımızı seslendirmek istiyoruz ve bundan bütün polislere bildirmek istiyoruz ki vatandaşı korkutma, koru! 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 Siz özgür olduğunuz kaybında siz de başlayalım. Atlatma atlatmasında var yaklaşmış. Sırtıra da yaklaşın başında. Azıcık abiye bir şey yakınlar. Azıcık abiye bir şey yakınlar. Geçin. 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 Geç
Komandir yolu da alın. Komandir. Aşağı orada. Komandir. Aşağı zahmet olmasın. Aşağı. Aşağı. Taşı orada. Taşı orada. Aşağı. Aşağı. Para yola salındı. Evlerine yola salındı. Evlerine çok Ya
Sabah da